Kimiydi bu gələn? Özündən çox razı danışır. Hətta bizim gördüyümüz işlərdən belə xəbərdardır. Hər kim idi? Əsas olur ki, gəldi aləmə qatdı, bir-birinə getdi. Nə olub? Nə yaman qorxmuşsuz? Sən qorxmamısan bəyəm? Bu vaxta qədər qorxduqlarımın axırı sizi bilmirəm. Amma mən onunla rastlaşsaydım, əl olardı. Mən öz üslubumla ona dərs keçərdim. Heç kim heç nədən qorxmasın. Onlar özləri eminlə qorxurlar. Günay, dediyi salamı çatdırsa, bilirsən nələr olacaq? Olacağı çarə yoxdur. Ən əhəmiyyətlisi isə bunun sənə dəxli yoxdur. Yaxşı. Dəxli olub olmayacağını görərik. Səni isə yaxşı tanıdım. Məncə vaxt itirməkdənsə, Emunə məlumat vermək lazımdır. Özü həll etsin. Siz Emunə xəbər edin. Mən özəl işlərim var. Sizi bilmirəm. Mən Eminlə görüşüb, özüm öz işlərimi həll eləməliyəm. Olya, sən ağıllı birisən, amma səhv mövqə elədi yalnızsan. Я знаю, где я стою. Иногда ошибаться хорошо, только ты мне не знаешь, кто я. Оля, шефин не думает, что ты не обошел шмат. Я даже сам за это буду ясно. Sən seçdiyin mövqe, səhv mövqeyi. Eminin yanında olmaqla, sən itirdiklərindən də çox itirəcəksən. O teta, который жизнь живем, все потеряет свои родные. Ты именно пока не знаешь. Я такого человека вообще ни разу не видел. Он хороший, достойный человек. Не надо ошибаться, хорошо? Оля, эсчез, естественно, артық дейді. Hələ kəsik deyil, danışanda sözlərlə fikirdir, sonra peşman olmalısın. İnkişaf edəməkdənsə, bir-birimizi niyə qurursunuz? Slavış da minə. Borya, biz səni qorxuzmuruq. Sənə yaşamağın yolunu göstərir. Bu işte o, Bog? İlə xatici Bogun istəyir. Biz Allahsızlara həyat dərs edirik. Ты звали меня? Я приехал. Просто не надо было прийти сюда. Gəlmişsən, bak yaxşı. Dediklərimizə qulaq as ki, çox yaxşıdır. Borya, Sərixan nə deyirsə, düz deyir. Biz sənə xeyrin üçün çalışırıq. Я тоже так думаю. Мы именно, знаешь, сколько ли вместе друзья? Никто не сможет нас друг друга так братом стать. Понял? Milyonlar sevən birinə, milyar təklif edəsəniz də.
Sərxan, hər zamancı kimi oxu düzə dəftən vurdun, halaldır. Mən belə düşünürəm, o elə belə təklifdə çəkinməz. Сумма хорошая сумма. Но я именно ради денег не буду бросать. Мне важны деньги, мне нужно важно деньги. Десан геомет яхан наше А что такое геомет? Миллионары севен били, миллиардтара йох дейр. Буду геомет. Менче да. Геометы эмин башлады. Bolya, bəli, çalış Emin'in kurbanı olmaz. Emin знает, что делает. Что он сделает, правильно делает. Или я буду жить, или не жить, я всегда буду рядом Эмин. Понял меня? У нас друг друга измены нет. Bolya, sen danışını da ettiği çok açıyorsun. Çok yukarılardan gitme. Biraz aşağılardan git. Tez yıxılarsan. Şef, belələrini yıxıb sürmək lazım. Elə xoş danışdıqca, bu doğrudur. Слышно? Не надо так пустой говорить. Если что-то хотите, сделайте. Просто что сделаете, наш ответ вам будет хороший. Как вы сделаете? Nizad, gəlib. Qapıda niyə gözlətdirirsən? Çağır gəlsin. Get. Nə xəbər ətər, Günqa? Amina niyə gəlmişdi? Sənin onun xəbərini gətirmişdim. Allah rəhmət eləsin. Onu öldürənlər, öldürməyə arzusun, doğanlar nə qədər imiş. Elə mən deyilə dedim. Sən mənə sürpriz haqqında deyirdin. Nə sürpriz deyilə? Rəis də sürpriz eləməyi sevir də. Maşallah, hamıya sürpriz edir. Sən necəsən? Sağ ol. Yaxşıyam, bəs sən? Almışam, şüqüsün arasında. Nizar, sürprizi gətir. Oldu rəis, Allah qabul olasın. Tanıdım. Bunu haradan tapdın? Biz istəsək,
hamını tapırıq. Sən hiç narahat olma. Bax, kostümüne bak hala. Bilmirdin ha? Yekə başlığın axırı. Ne olur? Yazıq sana, yazıq. Görsən bunu. Bunun bircə dənə səsi mən ömürlüyü susturmağa bəs edir. Nizad. Bəli, bəs. Qurbanlıq bayramıdır. Qurban da kesməmişim. Allah qəbul eləsin. Amin. Heç bir şey deyil, bəs. Mən yaxında eləş, Nizad. Sən hədiyə yönünə deyildin. Xoşba gəldi. Gözəl hədiyədir. Allah qəbul eləsin. Nizad. Gəl, Lida. Buyur. Növbəti qurban Davud bəy zadələridir. Hər nədir? Qurbanlığımızın sayı günü gündən artır. Hamısını da Allah qəbul edəsin deyib yola salır. Maşallah olsun. Növbəti plan Lida. Sən bu işdən özəl olaraq məsul olursan. Stres. Nicat, sən də Lidanın tapşırıqları ilə hərəkət edirsən. Çünki sənə gəlincə. Sənin istədiklərini hamısı bir-bir reallaşır. Artıq Davudun ölümü ilə Sevada, Aykada gücsüz, yazıq vəziyyətini alacaq. Ondan sonra 11 gəlir. Əvvəlcə Ayka, Qalikan, Hadi canım sen ne olursun? Sen? Seçersen o sistemi alırsan nezaret ve siz Davud'u evinde hanımzadesiyle bir yerde Yaxşı, müsaləyə zəng vurursan, müsalə ilə əlaqə saxlayırsınız, uşaqları evdən çıxardır, park adını, nə adına, bilmir, uşaqlar evdə olmur, mən özüm gəlib xoşbəxtlik düyməsini özüm öz əllərimə qazdırıram. Ay Cünka. Lida, sen ne istiyor? Ne bileyim ne istiyor? Ne istiyorsan? Ben istediğim yanımda. Sen ne istiyorsan? Emin ilk müharibənin ateşini sənin saxta ölümünlə başlayıb. Vasonun adamı.
əvvəlki məqamlarda neynəsi gerekir? Sən rəisin özü tanıyasın. Rəis dediğin adam bütün hərəkəti yanmışdır. O da özünü düşünür. Nə də ki, çəkəsin. Öz bildiyini eləyən adam. Mən ayrıldan rəis öz oldu. Düzdür, qəddar. Amma insanın qəddarı da hər. Ana, mən nə deyirəm, sən nə danışırsan? Qərarı bir deyək. Mənim qərarım emin deyil. Öldürsə, ölməyə lazım. Salamını gətirdiyim adam rəis özün axırına çıxacaq. Əgər sən də rəisin kimi rəisinlə bərabər ölmək istəyirsən, yaxşı düşün. Sən salamını gətirdin. Где ты, Рейс? Он тебя ждет. Уйр, Васан. Я щедрам. Рейс. Анары öldürdün, ama hiç düzgün hareket edemedin ha. Sen kimsen ki neyin düz, neyin səhv olduğunu xırdalayırsan? Laf ürəyim nəyəndir bu rəis? Yanında qız gətirmişsən ki yazığım gəlsin sənə. Bildiğin bu qız sənin kimi 100 kişidən qeyrətlidir. Boya, biz seni təriflədiyiz. O rəis, rəis budur, biz sənim gəlməzdim bura. Bunun kimlərini ağıllandırmağa bir dənə güllə bəs edir. Moria. Nə? Gətirəndə başa salmamısan kimin yanına gəldiyini? Yəqin ki, deməyib də. Ona görə belə böyük-böyük danışır. Dostum. Kukulkan, səsin sən kəssən, yoxsa özüm çəkim o əziyyət. O Kukulkan səsini kəsən. Axırı belə olur. Asa. Ha. Emin sən neysən? Bu bizim maliyyə işlərimizdə bir növrə adam idi. Sənə xəbərin var?
Ay reis, düzdür, bunlardan ömrə bir çoxdur. Ama sen saylarını azaldırsan ha. Reis, ты почему его убил? Можно было бы другим способом ее объяснить. Ты хочешь войну? Боря! Belələrinlə barışmazdansa müharibə eləyib köklərin kəsərəm. Heç kəsdən qorxum yoxdur. Nə də heç kimə icazə verməm ki Lidanı təhqir eləsin. Bayaqdan boş-boş danışır qulaq asıram. Səsini kəsmək də bilmir. İndi Mən danışacağım, sən qulaq asacaqsan. Nə deyil? Anarı öldürdüm, əcəb elədim. Ölməli adam idi, öldü. Nə oldu ölümündən sonra belə əziz oldu sizə? Ged. Qayıt gərdiyin yerə, ağıllı olun. Olya. Nə? Sən də belələrinə baş qoşmaqdansa, sənə tapşırdığım işlərə əl elə. Kul kuklalanır da, sən oxşar olur. Bunu da unutma. İclasın səbəbkar kimdir? Bəli. Səbəb? Səbəb sormaqdan sənin özündə olmamağındır. Biraz səsdanı başar eləsən, heç də pis olmaz. Mən qışqırmıram, normal danışıram. İkiniz də normal danışsanız yaxşı olar. Niyə imancan aldanırsınız? Ehtiyac var. Nərgiz nə deyirsə, düz deyir. Söhbət nədən gedir? Sənə qardaş demədim ki, başımın bəlası olasın. Barda olan hadisələr sənin üçün az deyil. Sən barı saxla. Sən belə budurmusan? Başa düşmədim. Sən yaxşı bilirsən mənə əlində. Gəldik 5 dəqiqə oturaq, deyək, gülək. Ay, Zəlinə, deyəsən bundan heçan verməyəcək. Bəlkə biz gedək. Bilsən nə var? Neynəmişəm, əcəb eləmişəm. Ya sən o aləmi seçirsən, ya da mənim. Seçin. O alə, səndən qat qalmış. Nərgiz, sən heç dirə bilirsin. Onun məsələsini özüm həll edəcəm. Qorxundan tir-tir əsirsən. Maşallah, söz-söhbətlərin çatır. Gününə bir dənə adamla iş görüşməsin desən. Məqsədin nədir? Yoxsa Əminə xanım tapşırıb ki, hamını əldə saxla. Əminədir də, belələrinə güvənir. Ölməli adamlar da, elə ölsələr yaxşıdır. Ölmək istəyən varsa, qonağım ola bilər. Sə
Siz desem beni saymırsınız. Bu ne hürmetsizliydi? Sen alsan cehennem. Bunlar etmeye de saymırlar. Reis, beni size neyse təqdim ediblər bilinirəm, ama ben hemşe Əminə xanımı təmsil etmişim. Sen sakit deyin. Burada ben varamsa, hiç kim həddini aşa bilməz. At ürəyim nə oldu? Hörmətli Ramin bəy. Bilmirəm kimə güvənirsən, nəyə güvənirsən. Amma sənə bir dənə söz deyim. Özünü dağ hesab eləyənlərin, yəni bütün dağların zirvəsi qarlı olur. Bilirsən niyə? Çox maraqlıdır. Görəsən niyə? Qışda üşüməsinlər deyə. Ramin bəy, siz deyirsiniz danışma, amma danışmadıqca bunlar həddini aşır, qudururlar. Ooo! Reis! Bunun da dili uzanıb ki, lap. Ağallı ol, dil bir kəsar. Reis, niye itaat edermişsen bunları susturam? Nə sözünüz varsa, Əminə xanıma deyərsiniz. Reis, bir dəqiqə icazə ver. Mənə bax. Ay, mənə bax.